Qaqa axşamın xeyir, necə səndə var növ, şeydə zəngiz at çatmasa deyə qoyan o anlamı itibarən narahatsa da olmalı eşitdim. Evdə də ismi deməcəyim. Telefondan söndürün qoyursun ki, yaxşı, amma özəm işləməyəcək, yaxşı. Oldu özləm var. Şehid balam barda açıb lalələr Günün üstə hayləşibdi jalələr Səhər səhər sızın daram ney kimi Qatilifin evini yıxan Şehid balam, cəvan balam, ay balam Gone away.